xərçəngdən əziyyət çəkən və qısa zaman öncə süd vəzisindən əməliyyat olunan müğənni Sevda Əli qızının son görüntüsü görənləri heyrətə gətirib. Sənətçi yenilədiyi imici və gözəlliyi ilə göz oxşuyub. Özünü yaxşı hiss etdiyini deyən Əli qızı, əməliyyatdan sonra ilk dəfə qatıldığı ARB telekanalında Elgizlə İzlə proqramında səhhətindən danışıb. Əməliyyatım çox gözəl keçdi. Heç bir şey hiss etmədim. 2 ildir səhhətimə fikir vermədim və sinəmdə xərçəng aşkarlandı. Belə olmamaq üçün xanımlara efirdən səslənib deyirəm ki, mütləq zamanında müayinələrdən keçin. Böyük bəladan xilas oldum. Artıq özümü yaxşı hiss edirəm.